Əlbəttə, forum kifayət qədər beynəlxalq mürətəbər platformadır. Burada mən bildiyimə görə təxminən 500-ə yaxın adam iştirak edir və müxtəlif sferaları əhatə edən mövzular konspektinə malikdir. Sizin də mövzunuz kifayət qədər çox çeşidlidir. İstəyirəm, bu barədə bir balaca məlumat verəsiniz və söhbətimizin gedişində toxunacağım suallar olacaq. Hər halda forum haqqında sizin artıq məlumatınız var. Bu qlobal forumdur. Bu forumda iştirak edənlər keçmiş dövlət başçıları, hökumət rəhbərləri, parlament rəhbərləri, tanınmış ictimai-siyasi xadimlər, dünyanın ayrı-ayrı ölkələrində mühüm strukturların rəhbərləri, ondan sırasında tədqiqat mərkəzləri, alimlər, yəni bu keçmiş, belə deyək ki, ölkələrin ən üst təbəqəsində idarəsi işdə təmsil olunmuş insanlardır. Ondan sırasında da indi hal-hazırda ictimai-siyasi fəaliyyətini ayrı-ayrı qeyri-hökumət təşkilatlarında, ayrı-ayrı strateji araşdırma mərkəzlərində davam elətdirən məşhur adamlardır. Bu insanlar faktiki olaraq dünyadakı alternativ informasiyanı və alternativ rəyi formalaşdırırlar. Yəni, dövlətlərin mövcud reytingindən tutmuş, onların yürütdüyü siyasətə qədər bu haqda informasiyanı qeyri-hökumət təşkilatları və hökumətlər arası təşkilatlar formalaşdırır. Onların sırasında da bu insanların, bugünkü bu forumda təmsil olunan insanların rəhbər olduqları və yaxud da idarə heyətində təmsil olunduqları qurumlar var. Ona görə də biz bu forumdan əlavə bir meydan kimi istifadə edib, dünyaya öz sözümüzü çatdırırıq. Azərbaycanın pozulmuş beynəlxalq haqlarını, hüquqlarını bir daha dünya ictimaiyyətinə çatdırırıq. Neçə illərdir ki, ermənilərin bizə qarşı yürütdüyü etnik təmizləmə, soyqırımı siyasəti ilə bağlı fikirlərimizi çatdırırıq. Azərbaycanın müasir inkişafın ən dünyaya təlqin oluna biləcək trendlərini, gördüyümüz işləri, regional siyasətimizi, enerji sahəsində transmilli dünya ilə həyata keçirdiyimiz böyük layihələri, nəqliyyat kommunikasiya layihələrini və s. və s. Yəni, Azərbaycan bugün dünyaya çatdırası və dünya ilə paylaşası çox saylı gördüyü işlər var. Bugün həm cənab prezident, həm birinci vitse prezident öz çıxışlarında Azərbaycanın gördüyü işlər haqqında, eyni zamanda burada bu forumda təmsil olan insanların bu işlərlə bağlılığı haqqında çox saylı fikirlər söyləndirdilər. Düşünürəm ki, panel iclaslarındakı müzakirələr də daxil olmaqla Azərbaycan özünün bir neçə illik təbliğatını bu qlobal forumlarda həyata keçirir. O ki, qaldı mənim burada çıxış eləyəcəyim mövzuya, kifayət qədər maraqlı mövzudur. Mən bu mövzu ilə Brüssel forumunda da çıxış eləmişəm. Bu da erməni separatizmi, ermənilərin Azərbaycan torpaqlarını işğal etməsi və 200 ildən artıq azərbaycanlılara qarşı həyata keçirdiyi etnik təmizləmə və soyqırımı siyasətidir. Mövzu azlıqlar və çoxluqlar məsələsidir. Bilirsiniz ki, Azərbaycanda kifayət qədər zəngin, milli, etnik tərkib mövcuddur. Hal-hazırda bizim 10 milyonluq əhalimizin ardasa 8 milyondan bir qədər artığı biz azərbaycanlılarıq. 5 millət, xalq burada 100 mindən artıq sayı ilə təmsil olunur. Yəni onların sırasında ikinci yerdə bilirsiniz ki, 180-200 min tərkibdə olan ləzgilər var. Ondan sonra ermənilər var, 120 mindən artıq. Talışlar var, təxminən 120-150 min arası. Tatlar var. Ruslar var, Ukraynalılar var və digər, deməli, sayı 20-50 min arasında olan Azərbaycan aborigen milli azlıqları var. Sayı təxminən 10 minə qədər olan 30-a qədər milli azlıq nümayəndələr var. Bunların hamısı bir ailə şəraitində, bir mehriban ailə şəraitində yaşayırlar. Hamısı bir-birinə sayğı ilə yaşayırlar, hörmətlə yaşayırlar. Azərbaycanın tolerant cəmiyyətində hamısı təmsil olunub, dövlət idarəsiliyində təmsil olunublar. Yəni, neçə illərdir Azərbaycan Prezidenti Cənab İlham Əliyev Azərbaycan multikultural modeli haqqında, multikultural dəyərləri haqqında dünyaya və Azərbaycan cəmiyyətinə bu mesajları çatdırır. Biz bunun üzərindən mən etnik təmizləmə və soyqırımı siyasətinə qiymət verəcəm. Çünki Azərbaycanda mövcud olan bu kifayət qədər dəyərli multikultural mühitdə kənar təsirlər nəticəsində erməni separatizmi də mövcuddur. Erməni separatizminin tarixi köklərini mən təhlil eləyəcəyəm. Əlbəttə, bu tarixi köklər heç də yerli ermənilərin milli vətəndaş haqlarının pozulmasından qaynaqlanmır. Əksinə,
kənar qüvvələrin təsiri nəticəsində qaynaqlanır. Kənar qüvvələrə də ermənilər rəhbərlik eləyir. Ermənilər Azərbaycanın ərazi bütövlüyünə təhdid siyasəti üzərində qurduqları işğal siyasətini həyata keçiriblər. Onları dəstəkləyən beynəlxalq qüvvələr var. Onlardan danışacağam. Dağlıq Qarabağ Muxtar vilayətinin yaranması şəraitini o dövrdə necə Stalin və onun ətrafındakı bir qrup ermənilər Dağlıq Qarabağa muxtariyyət hüququna nail oldular və bununla da gələcək etnik separatizmin Azərbaycana qarşı ərazi iddialarının təməlini qoydular. Bundan sonraki keçən dövrdə Azərbaycanlılara qarşı həyata keçirdikləri təmizləmə, etnik təmizləmə siyasəti 48-53-cü illər siyasəti haqqında danışacağam. Ondan sonra 1988-91-ci ildə Azərbaycanlıları bir nəfər kimi Ermənistan ərazisindən qovmaq, onlara qarşı həyata keçirilən etnik təmizləmə, soyqırım siyasəti haqqında danışacağam. Və bütövlükdə bundan sonra müstəqil Azərbaycan dövlətinin bu faciələri dünyaya çatdırmaq, bu faciələrlə bağlı beynəlxalq aləmdə rəy formalaşdırmaq, BMT Təhlükəsizlik Şurasının o 4 qətnamasına nail olmaq, ayrı-ayrı beynəlxalq təşkilatlarda onların sırasında ATƏT, Avropa Birliyi, Avropa Şurası, Avropa Parlament Assambleyası, İslam Əməkdaşlıq Təşkilatı, bir tərəf Dövlətlər Birliyi və s. də Azərbaycanın bu məsələni qaldırması və anti-erməni belə deyək, qətnaməsinə nail olması məsələləri haqqında danışacağım. Ermənilərin neçə illərdir ki, qeyri-konstruktiv mövqeyi nəticəsində bu torpaqların hələ də işğal altında qalması və müasir dünyadakı ikili standartlar çərçivəsində bunun azad olunmasının bugün hələ də mümkün olmaması siyasətindən danışacağım. Bir sözlə, bu panel iclasında mən çalışacağım ki, bura yığışan bu dünyanın məşhur, kifayət qədər nüfuzlu insanlarının diqqətinə Azərbaycanın rastlaşdığı etnik təmizləmə, soyqırım siyasətini, o cümlədən erməni separatizminin bəlli məsələlərini çatdırır. Bir dənə təzad mənim diqqətimi cəlb edir. Adətən Azərbaycan belə mötəbər tədbirləri keçirdir və bu mötəbər tədbirlərin həm ərəfəsində, həm də sonrasında Azərbaycan dövlətinə kifayət qədər ciddi tənqidi məqamlarla müşayiət olunan təzyiqlər olur. İstər bu təzyiqlər bizim dildə danışan azərbaycanlılar tərəfindən olur, istər bu elə əcnəbi dildə danışan qurumlar, qüvvələr tərəfindən olur. Çox qəribə bir məntiqdir. İslam oyunları keçirilir, ərəfəsində Azərbaycan təzyiqlərə məruz qalır, sonra yeni təzyiqlərə məruz qalır. Avropa oyunları ərəfəsində və sonrasında, belə tədbirlərin ərəfəsində və sonrasında Azərbaycanın məqsədi udmaqdır, Azərbaycanın özünü tanıtmaqdır, demokratik bir dövlət olaraq özünü meydana növbəti dəfə çıxarmaqdır və hər dəfədə belə bir proseslər baş verir. Bəlkə biz eləməyik belə şeylər? Yox, belə bilirsiniz, biz tənqid olunacaq deyil, Azərbaycan üstünə gələcəklər deyə biz bu mühüm tədbirləri dayandıra bilmərik. Biz dövlətik, dövlətin siyasəti var, daxili siyasəti var, xarici siyasəti var, dövlətin regional, beynəlxalq maraqları var, milli maraqları var. Və bunlar üzərində də kifayət qədər sistemli iş aparılır. Prezident İlham Əliyev son 15 ildə Azərbaycanı hansı səviyyədən hara gətirib çıxarıb bunun haqqında burada geniş danışmağa ehtiyac yoxdur. Əlbəttə, bizim bu elə görülən işlər də Azərbaycanın bu uğurları nəticəsində də beynəlxalq aləmdə bizə qarşı olan rəqiblər var. Bizim siyasətimizi belə deyək, tənqid edən oponentlər var. Bir də Azərbaycana qarşı kütləvi şəkildə düşmənçilik həyata keçirən qüvvələr var. Düşmənçilik həyata keçirən qüvvələrin başında ermənilər dayanıbdır. Erməni lobbisi dayanıb, Ermənistanın indiki cinayətkar rejimi dayanıbdır. Xarici ölkələrdə onların təsiri altında olan deməli siyasətçilər, onların təsiri altında olan kütləvi informasiya vasitələri, ayrı-ayrı mərkəzlər və s. Həmin mərkəzlər də səfərbər eləyirlər. Eyni zamanda həmin o bizim dildə danışan bəzi səbatsız soydaşlarımızı da bu işə qoşurlar və sinxronlaşdırılmış şəkildə anti-Azərbaycan təbliğatı aparırlar, Azərbaycana qarşı düşmənçilik siyasəti yürüdürlər, bizim simvollarımızı təhqir eləyirlər, bizim maraqlarımızı pozmaq üçün müxtəlif aksiyalara həyata keçirlər. Onların sırasında həm təbliğat, həm təşkilatı, həm də belə deyək, kifayət qədər belə deyək, təsirli tədbirlər həyata keçirlər. O ki, qaldı rəqiblərimizə, əlbəttə bu sahədə onların da mövcudluq inkar oluna bilməz. Məsələn, deyək ki, Azərbaycanın transmilli dünya ilə həyata keçirdiyi enerji, nəqliyyat, kommunikasiya layihələrinə bizə rəqib olan dövlətlər var. O rəqib dövlətlər əl altdan, gizli şəkildə anti-Azərbaycan dövlətlərə, anti-Azərbaycan qüvvələrə, anti-Azərbaycan mərkəzlərə dəstək verirlər, sifarişlər verirlər və bu mərkəzləri də Azərbaycanın əleyhinə işlədirlər.
Bundan başqa bizim oponentlərimiz var. Oponentlər bir qayda olaraq həm daxili oponentlərdir, müxalifət dediyimiz insanlar, həm də xarici oponentlərdir, hansıların ki, maraqları tam ifadə olunmayıbdır. Azərbaycan dövləti öz siyasətini yürüdərkən, öz fəaliyyətini həyata keçirərsən, Prezident İlham Əliyevin də dəfələrlə ifadə elədiyi kimi, ilk növbədə nəyə söykənir, nəyə belə deyək, istinad edir? Azərbaycan xalqının, Azərbaycan dövlətinin milli maraqlarına. Əlbəttə, bizim dövlətin milli maraqları ilə, bizim xalqın maraqları ilə üst-üstə düşməyən maraqlar var, transmilli maraqlar var, regional maraqlar var, ayrı-ayrı ölkələrin maraqları var, korporativ maraqlar var. Bu maraqları ifadə edən insanlar Azərbaycana oponentlik eləməyə başlayırlar. Onların bəziləri açıq, bəziləri gizli şəkildə bu oponentlik, deməli, missiyasını həyata keçirirlər. Bəziləri həmin o bizim dildə danışanları səfərbər eləyib, onlara müəyyən qədər, belə deyək, maddi vəsaitlər verərək onları Azərbaycan əleyhinə danışdırırlar. Yəni, bu sistemli bir fəaliyyətdir. Əlbəttə, dövlət bütün gücünü səfərbər eləyərək, özünün resurslarını səfərbər eləyərək, həm dövlət resursları, həm ictimai resurslar, həm bizim xarici ölkələrdəki informasiya resurslarımız, rəsmi diplomatik resurslarımız, soydaşlarımızın malik olduğu resurslardan istifadə eləyərək buna müqavimət göstərir. Amma indi bəzən təəssüflər olsun ki, ayrı-ayrı zamanlarda bunlar intensivləşir. Biz isə ayrı-ayrı zamanlarda bu fəaliyyətləri, belə deyək, vahid mərkəzdən koordinasiya eləmək üçün bəzi çətinliklər rastlaşırıq. Əməm, indi sizin dediklərinizdən çıxış eləyərək ağlıma gələn bir sual vermək istəyirəm. Bu insanların, belə deyək də, Azərbaycana qarşı başqa bir ölkənin meydançasında oynayan Azərbaycanlıların cəlb olunduğu, bunlara legioner də demək olar. Bu insanların məxsus olduğu, fiziki mənada məxsus olduğu ölkələr var. Ölkələrin Azərbaycanda səfirlikləri var. Axı, konkret olaraq həmin ölkələr Azərbaycana qarşı pozğunluq əməliyyatında iştirak edirlər, daxili işlərimizə qarşı olar. Hansısa bir şəkildə onların səfirliklərinə mi, bir məktublamı, notamı, necəsə bir müraciət olunurmu ki, bu axı düzgün deyil? Dövlət əlini yanına sallayıb bu işlərə elə belə baxmır. Azərbaycana qarşı belə deyək, anti-Azərbaycan qüvvələrin formalaşdığı və mərkəzləşdiyi bir neçə dövlət var. Açığı deyim ki, əvvəla bu anti-Azərbaycan qüvvələr böyük təşkilat deyillər. Bunlar belə təşkilatlanmış qüvvə də deyillər. Bunlar ayrı-ayrı, belə deyək, milli hissini itirmiş insanlardır. Onları, belə deyək, o ayrı-ayrı İAŞ obyektlərində Azərbaycana qarşı danışdırırlar, şəkilini çəkib şəbəkələrə buraxırlar. Ayrı-ayrı İAŞ obyektlərinə Azərbaycanın simvolların şəkillərini yapışdırırlar onların əli ilə, sonra onları paylaşırlar şəbəkələrdə. Yəni, belə götürəndə, bugün Avropada haradasa 300 minə qədər Azərbaycanlı adını daşıyan soydaşlarımız yaşayır. Onların da 16-18 mini çox fəaldır və bunların əksəriyyəti Azərbaycan dövlətinin arxasında dayanan, Azərbaycan dövlətini təlqin eləyən, təbliğ eləyən, Azərbaycan dövlətinin bütün uğurlarını dəstəkləyən və həyata keçirən insanlardır. Amma 5-10 nəfəri bütün dünya ölkələrində tapmaq olar və tapırlar da. Bunlarla bağlı biz əlbəttə həmin ölkələrin səfirlərinə də müraciət eləmişik. Burada da o cümlədən onların ölkəsində rəsmi qurumlara da müraciət eləmişik. Amma bunlar o səviyyəli insanlar deyil ki, bunlarla bağlı biz dövlətlər arası əlaqələr səviyyəsinə, xarici siyasət səviyyəsinə məsələ qaldıraq. Hər halda bu insanlar könül bulandırmaqdan başqa bir şeyə yaramırlar. Onlara qarşı da elə onların öz səviyyəsində onların fəaliyyət göstərdiyi müstəvidə biz mübarizə aparırıq. Bundan artığına onlar layiq deyirlər. Aydın dəvəm, təşəkkür edirəm müsahibəyə görə. Düşündürəm ki, Azərbaycan dövlətinin... Real TV-ni təbrik edirəm. Belə deyək, uğurlu bir başlanğız və uğurlu bir fəaliyyət arzulayıram. Çox sağ olun. Biz də Azərbaycan dövlətinə güc və qüdrət arzulayırıq ki, qarşısına çıxan belə, nə bilim, necə deyim, adamcıqlarla mübarizədə təpərrü olsun, kəsərrü olsun və qüvvətli olsun. Təşəkkür edirəm.